bugün səhər saatlarında Şəmkir rayonunun Zəyəm Cırdaxan kəndində fərdi yaşayış evlərinin birində partlayış baş verib. Hadisə zamanı qeydə evdə yaşayan 46 yaşlı Məhbubə İskəndərova və onun 20 yaşlı oğlu Mehrab İskəndərli müxtəlif yanıq xəsarətləri alıblar. Yaralılar dərhal Şəmkir Mərkəzi rayon xəstəxanasına çatdırılıblar. İlkin müayinələrdən sonra onların vəziyyətləri orta ağır kimi qiymətləndirilir. Partlayışın baş vermə səbəbləri isə hazırda araşdırılır.